Salamlayıram, kanalıma hoş geldiniz. Bugün sizinle kabaktan bir yemek hazırlayacağım. Kim kabak yemirse inanıram ki bu yemeği pişirenden sonra onlar da kabakın tadına bakacaklar. Kabaklarımızı evvelce doğrayalım. Kabakları bu şekilde doğradıktan sonra bir qədər duz ve qara istiyor. Əlavə edirik, qarışdırırıq. Yumurta götürürük, bir qədər duz əlavə edirik üzərinə və qara istiyor. Əvvəlcədən isidilmiş tavaya bitki yağı əlavə edirik. İlk əvvəl qabaqları una, daha sonra isə yumurtaya batırırıq və qızarmağa qoyuruq. İndi isə pomidoru xırda-xırda doğruyuruq. Bir qədər göy soğan götürürük və xırda-xırda doğruyuruq. Olan peynirini de tiyorkadan geçirdirin. Xırda gözünden geçirseniz daha yaxşı olur. Bu şəkildə hazırladıqdan sonra əvvəlcədən qızdırılmış sobada 190-200 dərəcə temperaturda 20 dəqiqə pişməyə qoyuruq. Əziz izləyicilərimiz, artıq yeməyimiz hazırdır. İnanıram ki, siz də pişirib dadına baxacaqsınız.